hər hansı bir müğənnilərin konserti kimi ya deyək teatr tamaşası kimi burada söz bədahətən olduğu kimi proyektin özü də bədahətən gəlir. Yəni hər bir şey bədahətən olur. Bax indi bu iki Meşe Robert Eşbər sağ olsunlar dedilər. Növbə çatıb Mehmanla Elşənə. Bir o dəyişmədən qabaq, yaxşı dəyişmədən qabaq, yaxşı qafiyələri də var, mən nəzərə çatdırım. Elşəndən bir şirin rəvayət istəyirlər. Sonra yazıblar orada, buna da var iki kişisən. O bildiyimiz Mofizla deyilir, yəni ki, başqa cürdür. Burada imkan olmadığı üçün Elşəndən bir dənə şirin rəvayət. Sizin alqışlar Ruzla. Buyur Elşən. Məhləmizin tinində oturmuşdum sallağı, gəldi bir cüvallağı, bilib verim məsləhət, özlə sat ginən səni, qalma ginən avara, gec başlı çox bazara, əgər kişi sən ac olma, heç kimə möhtac olma, bir yol ilə pul qazan, evdə qaynasın qazan, fikir girdi başıma, yazıldı yaddaşıma, fikirləşdim bir qədər, axırı açıldı səhər, yolumu tutdum bazara, özümü daşa duvara, vurmalıyam və salam, mən də olcuyam adam, uzadmıyək müxtəzər, aldım keşnişlə kəvər, daşı qoydum daş üstə, göyərti yaş yaş üstə, qızışdırdım boğazını, xoda saldım avazını, göyərtiniz satan var, gəlin görün alan var, siftə eyləməmişdən, qarışıb qeynəməmişdən, yaxınlaşdı bir nəfər, söz danışdı bir qədər, dedim qarımı qaratma, söz bütünən uzatma, dedi uças qovuyam, mən də dedim novuyam, çağatdı bir yaylığı, qoy arasına aylığı, anladım söhbətindən, çıxıcıyam hörmətindən, başlayacaq iclasım, kabinetə çatsın tasın, söhbət edəndən sonra, reis gedəndən sonra, yaxınlaşdı bir qoca, əmni kürək boy buca, əmirdi xaiş dögül, göğərçi bir iş dögül, malı satıb gedərsən, amma batıb gedərsən, keçməm edin yerinə, başda ət al verinə, 10 kiloya 3 kilo, vursun yiyərsən pilot, qabağa dayını verərsən, hamının payını verərsən, 40 ildir bazardıyam, mən həmin azardıyam, kim qaçar bu qidadan, başlayarıq sabahdan, getdi belə bir həftə, açıldı bağlı cəftə, bazara evli dul gəlin, imkanı yoxsul gəlin, zato cibimə pul gəlin, nə qədər eyliyər davam, dur tərəzi yip haram, millət olubdur avam, halala göz yumurlar, harama tez cümurlar, keçdi neçə ay fəsil, dəqiqdi sövdüz beşil, var duvarım dövləti, bir kəsə yox minnətim, əla gəldi dövranım, hər şeyə var imkanım, indi bular bir yana, ətin kilo şirvana, saat iki bir idi, o çirətimiz iridi, əvvəl axır nəhayət, gəldi başıma fəlakət, vardı dili dil çəki, yola saldırmaq bir çəki, neysə qaldı narazi, çağırdı bir tarazi, bir də çəkdi malını, tez oxdum xəyalını, dedim hala darıxma, düz çəkindən karıxma, dedim ver çəkim xala, lazım dögül ay bala, qox ginən Allahına, eləmə belə günahı, bağışlamaz ilahi, qarı bunu söylədi, sanki cadu eylədi, gedib dedim mən şefə, bugün tez gedim evə, işləməyə yox alın, neysə pistir əhvalın, dedi qalma nərahət, gel eylə istirahət, mən də mindim arabama, çıxıb getdim xarabama, qorxu çıxmır canımdan, tərk edir dabanımdan, fikirləşdim əməlli, verdim özümə təsəlli, bu fikri başdan atım, salamatı gedim yatım, haram bizi salır tora, söz verdim bundan sonra, göz dikmərəm altına, qoydum başımı yastığa, yuxum məni apardı, açımın azardı, gördüm gəlib fəlakət, çatıb qiyam qiyamət, yer kürəsi çatdıyır, dağ dərələr patlayır, ölənlər də xortlayır, cəmi ruhlar azada, bir quş kimi səmada, yol gedirdi piyada, bunlar var idi dində, amma həmən ki gündə, istəyirsən min söyün, heç
atacak dögül kardeşi kardeşine, ada kişi yoldaşına, çare kıl öz başına. Bir de gördüm aynene, nöbe çatıp dur mene, girdim bir tane ünvana, ben tek idim tek dana. Hiç kim yoktu geyittim, birden bir ses eşittim, indi sorumusu aldı, tarazı temiz palaldı. Bu taş bu da tarazi, bir kılmısan namazı, belki oruç sakladın, mehellemde ağladın. Yok demeyin faydası, yok demeyin faydası, nece dediğinin kaydası. Kökümde gir bana deni, iki yüzü tut dinmeni. Kır kazana attılar, neçe saat kaynattılar. Ayıldım bu rüyadan, ayrıldım o dünyadan. Şükür eledim Allah'a, günah etmerem daha. Çektim özümü kenara, ada tüpürdüm pazara. Haramdır belə fare, lut şıqalım avare. Rahat gedin mezara. Sağ olun. Elə bir...